Uzun illərdir ki baş nazirin birinci müavini postunu tutan Yaqub Əyibov yaxın zamanlarda təqaidə göndəriləcək. Bu barədə Günün Səsi İnfonun hökumətdəki mənbələrə istinadən verdiyi xabərə görə buna səbəb 78 yaşlı Əyibovun səhhətində yaranmış problemdir. Məlumatə görə artıq baş nazirin birinci müavini vəzifəsini əvəz edəcək şəxsin kimliyi də müəyyən olunub. Bu Azergold qapalı səhmdar cəmiyyətinin idarə heyətinin sədri vəzifəsində çalışan Zakir İbrahimovdur. Qeyd edək ki, 2 aprel 1974-cü il tarixində Bakı şəhərində anadan olan Zakir İbrahimov 1990-cı ildə Leningrad Dövlət Universitetinin Hüquqşünaslıq fakültəsinə daxil olub. 1995-ci ildə Bakı Dövlət Universitetinin Hüquqşünaslıq fakültəsini bitirib. 2004-2006-cı illərdə Odla Yurd Universiteti, Absh Georgia Dövlət Universitetinin magistr proqramı üzrə Biznesin idarə edilməsi istiqamətində də təhsil alıb. 1993-1995-ci illərdə TAIS Azərbaycan Gənclər İntegrasiya Mərkəzində Hüquq və Biznesin İnkişafı üzrə mütəxəssis vəzifəsində çalışıb. 1995-1998-ci illərdə AS Ticarət Açıq Tipli Səhmdar Cəmiyyətində Hüquq və Biznesin İnkişafı üzrə aparıcı mütəxəssis vəzifəsində çalışıb. 1998-2002-ci illərdə AS Petrol LTD Məhdud Məsuliyyətli Cəmiyyətində Xüsusi Layihələrin Koordinasiyası və Təchizat Şöbəsinin müdiri vəzifəsində çalışıb. 2003-2004-cü illərdə OPEC Pipe Quoting Azerbaijan BM-də baş direktorun müavini vəzifəsində çalışıb. 2004-2005-ci illərdə Azpetrol Neft şirkəti məhdud məsuliyyətli cəmiyyətində strateji araşdırmalar, ictimaiyyətlə əlaqələr, marketinq və təchizat departamentinin müdir vəzifəsində çalışıb. 2005-2006-cı illərdə Moldova Respublikasında Azpetrol SRL şirkətində baş direktor vəzifəsində çalışıb. 2006-2009-cu illərdə EVR LTD məhdud məsuliyyətli cəmiyyətində baş direktor vəzifəsində çalışıb. 2009-2016-cı illərdə isə Təmiz Şəhər Açıq səhmdar cəmiyyətində idarə heyətinin sədri vəzifəsində çalışıb. O, 26 may 2016-cı il tarixindən Azərgold qapalı səhmdar cəmiyyətinin idarə heyətinin sədri vəzifəsində çalışır. Arzu